Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Müğənni Rəhim Rəhimli vəfat edib. Axşamaz xəbər verir ki, o bu gecə dünyasını dəyişib. Onun ölüm səbəbi hələ açıqlanmayıb. Qeyd edək ki, sənətçinin bir müddətdir səhhətində problem var idi. Rəhim Rəhimli 1979-cu ilin 7 iyun tarixində Ağdamda anadan olub. Azərbaycanlı bəstəkar, müğənni, aktyor 2006-cı ildən səhnədə idi. Ekstravant tərzi ilə diqqət çəkən sənətçi çoxsaylı klipləri və mahnıları ilə tanınır. 2018-ci ilin iyunundan 2020-ci ilin yanvar ayına kimi MTV Azərbaycan kanalının direktoru işləyib. Allah rəhmət eləsin.